Açın bence bizim her budağın dağı.
Tuzlu damızın, hatta da bakmanın sorduğunu. Bir ufak,
Gələ inşallah belə bir şey. Məktəbdən çıxıb prosta qoymurlar. Mən yerim yoxdur. Mən yerim yoxdur. Mən yanımda durarsam. Qalan üstü. Bunlar da deyil, amma qarışın bunlar. Çox qarışın. Ay. Ay, Komisar da tutsun. Ne şimdi de herhalde. Çok kalın. Niye yiyorsun? Oynamak mı? Oynamak mı? Peki. Yakında şu an ne oynayalım? Nerede? Sen çıkartırsan boynuma. Ha. Sen çıkartırsan boynuma. Boynumda yandıracağım. Hiç mi götürmüyorsun? Narahat olma, ben götüreceğim. Yaxşı, mən işitsən? Ha. Bu zor oynayasam ki. Ha, ay, riskan yemin sən. Amma onu qoysun da mən onu. Ay, üstə qoyarsın. Burada özlər qoyurlar, yəni. Canım ağzıma ne kaşamadık. Sen ağzına koyarsın. Nasıl koyarsın? Ay nerede koyarsın? Yoksa bir de yağmur sağlık. Biz söhbət eləyəcəklər. Nədə danışacaq? Sizə göz aydınlığı verirəm. Və inanıram ki, 11 il əziyyət çəkdiyiniz övladlarınız tələbə adını qazanacaq. Məktəb ərəbcə məbəd deməkdir. Biz bu məbədin işıqla yoruşuruq. Və bu məbəddə istədiyiniz nəticələrə nail ola bilirik. Mən bu günləri Kəmalə xanım Cabra, cabra. Öyrədəndir. Öyrədənin də vacibi
herkesten her süreçte sahibi olursa olsun ondan yüksek olmalıdır. Ben arz edirəm ki, müəllimlərin nəvacibi her bir hansı vəzifəsindən asıl olmayan hamısı mənim yüksək olsun. Mənim evlatlar burada təhsil alıbdır. Ona görə də bu məktəb Kemal Xan mənim üçün doğma məktəbdir. Və mənə Nizami Rayonucu hakimiyyətini bir də hansı məktəbi seçirsən? Dedim, mən 70 sayı məktəbi seçirəm. Çünki mənim evlatlarım burada təhsil alıb. Mənim evlatlarıma dəstəyən burada müəllimlər var. Bax, bayaq gördüm Seyyanı müəlliməni, Mətanət xanımı. Hər kövrəldə, hər özünü tutanım, elə həmənki kimi gözəlsiniz, şuxsınız, həmənki kimi mənim üçün zirvələrdə olan müəllimlərsiniz, mənim üçün həmçə zirvələrdə. Ona görə mən sizi bağrıma basıram və bu günləri bu 70 sayı məktəbin bax burada çəkib cəhnədim mənimlərin hamısının qarşısında başlayıram. Siz mənim üçün çox əzizsiniz, çox olmaqsınız. Sahədə olamsa olur, müəllim mənim üçün ən əzizdir, ən bəhnadır. Sevinirəm ki, Kemal Ağam gənc olmasına baxmayaraq, belə bir böyük və məsuliyyətli bir məktəb olub, çoxlu məktəb, ən mənasında bizim çətin məktəblərdən biridir. Və bu məktəbə başçılıq elədiyinizə görə, və bu məktəbdə maliyyətlər əldə edildiyinizə görə, mən sizə çox sağ ol deyirəm. Burada qazilərimiz var və bayaqları artarını sadaladınız və bu məktəbdən də Vətən müharibəsində şəhid olan illaslarımızla, onların analarının əllərinə mühürə, onlar bizim baş tacımızdır, onlar bizim təxtimizdir. Thank you.